Çox münasib qiymətə evimiz satışa çıxıb, dəyərli izləyicilərim. Onu çəkib təqdim eləməyə gəldim sizə. Xırdalanda yerləşir, Xəzinə restoranı yaxınlığında. Şəhərə gedən marşrut evimizin yaxınlığından keçir. Demək olar ki, qarşısından. Evimizin belə bir həyəti var. 2 otaqlı normal evdir. Çox münasib qiymətdir. Burada evimizin hamam tualeti yerləşir. Daxil oluruq evimizin içərisinə. Evə daxil olduqda burada solda mətbəximizdir. Yeri laminatdır, divarlarına aboy vurulub. Çox xudmani, çox münasib qiymətə satılır. Evimizin starter qiyməti 39 min manatdır. Real müştəriyə endirim olunacaq. Bura qonaq otağı kimi nəzərdə tutulub, gördüyünüz otaq. Burada isə yerləşir evimizin ikinci otağı. Bura yataq otağıdır. Xırdalan hündür və quru ərazisində yerləşir. 119 saylı marşrut evimizin yaxınlığından keçir. Bu evlə bağlı məlumat əldə eləmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın, kanalımıza abunə olmağı unutmayın.